Gülən rayonunun ərazisində yerləşən Pirovdağ ərazisində dayanmışıq və təbiətin gözəl bir mənzərəsini seyr edirik. Görürsünüz, palçıq vulkanları ətrafda. Təbiətin gözəlliyi sanki təbiət bir rəssamdır burada. Pirovdağ ərazisidir bura, palçıq vulkanlarıdır. Bilirsiniz ki, Azərbaycan dünyanın ən çox palçıq vulkanı olan ölkəsidir. Bax, təsəvvür edin ki, bura insan ayağı dəyməyib. Dəysə də yalnız bu Şirvan Milli Parkının işçilərinin ayağı dəyər təsadüflər burada. Çox bura gəlmək qeyri-mümkündür. Adi maşınla gəlmək, bura çıxmaq. Yalnız quru vəziyyətdə gəlmək olar, quru hava olanda gəlmək olur buralara. Palçıq vulkanlarının yanına göstərək sizi palçıq vulkanlar, necə gözəllikdir. Dostlar, bu dayandığımız, daha doğrusu hərəkət elədiyimiz dağ özü bütövlükdə vulkanik dağdır. Yəni, əsrlər boyu vulkanlar püskürüb və burada belə bir dağ əmələ gəlir. Onun da əlamətləri olaraq, bax, gördüyünüz kimi, burada çox sayılı palçıq vulkanları var. Görəcəksiniz, palçıq vulkanının kraterini göstərək sizə. Belə palçıq vulkanları burada yüzlərlədir. Gidək qabağa. Bax, xırda-xırda təpəciklər əmələ gəlib burada. Bunlar hamısı palçıq vulkanlarının yaratdığı təpəciklərdir. Bu gözəlliyi hiss etmək üçün gərək burada olasın. Biz vulkana tam yaxınlaşa bilmirik, çünki o biraz təhlükəlidir oraya yaxınlaşmaq. Ama çalışaq, yaxınlaşaq görək, atmasa o yaxınlaşacaq. Yox, burada batmaq olar. İrəliyə bilmədik. Yaxınlaşaq görək, yaxınlaşa biləcəyik. Bax, burada vulkan kraterləri axır. Thank you.
Vulkanlar gördüyüz və palçıq vulkanları bax beləcə axırlar. Göstərim sizə. Yarğanlar vasitəsilə axırlar. Çətinliklə də olsa maşınımızla gəlmişik dağın başına. Yaxınlaşırıq maşınımıza. Artıq çəkilişimizi bitirmişik. İndi çətin bir yolla geri qayıdacağıq. Bizdən sağ tərəfdə təxminən bir 10 kilometr Xəzər dənizi deyil, yəni sol tərəfdə isə 20-30 kilometrdə Kür çayıdır. Elsin bir əlliyin.